8 manata da motokurtka olaraq qardaş, niyə olmuyor ki? Grand Navy'də hər şey mümkündür bildiyiniz kimi və burada hər qiymətdə dəri gödəkçələr var, motokurtka soruşanlar. 150-200 manata alırsınızsa bu dəri kurtkanı, düzdürmü? Burada isə qiyməti endirimsiz 42 manat, üstəgəl də 70% endirimdə 12 manat 60 qəpiyə düşür. Bu cür dəri kurtka. Yaxud da belə bir dəri gödəkçə var motosürənlər üçün 29 manatın 70%, 8 manat 70 qəpiyə. Baxın gördüyünüz kimi çoxdur. Dəri gödəkçələr motosürənlər üçün çoxdur. Və gördüyünüz kimi hər qiyməti var. Çünki bütün qırmızı etiketlər 70% endirimdir. Burada sarı etiketlər 30, yaşlı etiketlər 50% endirim var. Hələ bu qiymətə dəri gödəkçə olar, hələ bu qiymətə dəri şalvar olarmı? Dizliyinə qədər var. Qiymət də çox yaxşıdır. Zaten motosürənlər bilir ki, bahalı bir şeydir. Burada isə qiymət 54 manatdan 70%, 16 manat 20 qəpiyə. 4 mərtəbəli Grand Memi Əhmədlidə harda yerləşir? Bax bu videonun sonuna qədər diqqətlə izləyin. Bilirsiniz ki, Grand Memi'də endirimlər həmişə var. Bura mağazanın mənfi birinci mərtəbəsidir. 4 mərtəbəli böyük mağazadır və gördüyünüz kimi təkcə o baş bu baş ancaq ayaqqabı və krasovkalar bölməsidir. Hər yaş və hər zövqə uyğun. Və hər kəs də bilir ki, Grand Memi'nin bütün filiallarında olduğu kimi Əhmədli filialında da qırmızı etiketləri 70, sarı etiketlər 30, üzərində yaşlı etiket olan bütün məhsullara isə 50% endirim var. Üzərində rəngsiz, yəni ağ etiket olan bütün məhsullar isə endirimi çıxılmış, yəni bazar qiymətlərindən qat-qat aşağı olan endirimsiz qiymətlərdir. Grand Memi Əhmədli filialı Sarayev küçəsində yerləşir. Çox sadə və rahat yerdədir və gördüyünüz kimi çeşid həddindən artıq çoxdur. Hər yaş, hər zövqə uyğun burada geyimlər var. Bura Sarayev küçəsində qabaqda gördüyünüz kimi metronun çıxışıdır, Əhmədli metrosunun çıxışı və Boran restoranı zaten hər kəs tanıyır. Boran restoranı keçirsiniz, üzü yuxarı qalxanda Megastore'un tinindən yox, bu tindən sağa dönəndə zaten mağazanı görəcəksiniz.